Virtual Medical House tibb işçiləri qrupunun təşkilatçılığı ilə elmi təcrübə konferans keçirilib. Bildirilib ki, 1-8 ay ərzində yaradılan qrup bir çox maraqlı və vacib layihələr həyata keçirib. Bugünkü konferans isə mövzu baxımından aktualdır. Qeyd edilib ki, dünyada 1990-2015-ci illər ərzində ana ölümü 40% azalıb. Azərbaycanda isə hər 100 min doğuşa 25 ana ölümü müşahidə edilir ki, bu da qənaətbəxş nəticədir. Vurğulandı ki, son 5 ildə ölkəmizdə doğuş zamanı ana və uşaq ölümü halları azalıb. Diqqətə çatdırılıb ki, dünyada hər gün 839 hamilə qadın dünyasını dəyişir. Konferans elmi mühazirələrlə davam etdirilib. Bugünkü bu elmi konferansın təşkil olunmasının əsas səbəbi son zamanlar daha aktual mövzu olan ana və uşaq ölümü barəsindədir. Mövzu özlükdə çox aktual olsa da yerli təcrübəli mütəxəssislərin bu barədə deyəcəkləri, eləcə də təcrübə mübadiləsinin aparılması üçün bu konferansı təşkil etmişik. Bu problemin aradan qaldırılması üçün hansı proqnozlar var, hansı çalışmalar aparılmalıdır və bu barədə bugün çıxışlarımız olacaq. Bugün Amerika Birləşmiş Ştatlarının Azərbaycandakı səfirliyi və Beynəlxalq Təhsil üzrə Amerika Şurasının